Çoxdandır Murad Dadaşovu görməyənlər, ekrana yaxın əyləşin, çünki siz indi onu görüb çox təəccüblənəcəksiniz. Qısa bir müddət ərzində xeyli kilo verən, arıqlayan Murad Dadaşov, deyəsən, öz kilosundan, yəni indiki vəziyyətindən çox razıdır. Diqqətli olun, Murad Dadaşov onlardan. Murad Dadaşov Samiranı şoka saldı. Çox arıqlayıb, çox arıqlayıb. Bu yaxınlarda... Samiri görün, gör kim deyir mənə, ömür boyu. O istedik ki, o gözlər olsun, hamı onu baxsın mənə. Bilirsiniz, biraz pis çıxmasın. Bir həyatımda Emma Ələkbərzadə mənə şoka saldı. Bugün də Murad Dadaşov. Murad Ələkbərzadə. Arıqlayıb çöpə dönən bizim Murad rəqqas olacaq. İstəyirəm sən konsertində Allah qoysa rəqqas kimi çıxış edeyim. Arxadan. Çox gözəlsən, sənə yaraşır. Əziz bacım, çox sağ ol, minnətdaram. Biraz bezdim, artıq çəkidən biraz bezdim, özüm bezdim. İstəyirəm biraz arıq olum, şın tapışın oğlan olum, hamı qızlar mənə baxsın. Formulanı gizlədəcəksiniz bizdə yoxsa? Formulanı axırda deyəcəm, o istədiyim çəkiyə gəlim çatın. Samira xanım kim olmaq istəyirsiniz? Samira xanım kim ola bilmərəm, istəsəm də belə. Onun saçları, səsi, istəyirəm ki, normal olun da, yəni normal. Mən çox köküydüm. Siz mənə demirdiniz. Mən bir gün təsadüfən özümü güzgüdə gördüm, dedik ki, aa, mənim, yox, yox, olmayam. Məşhur şovmen Murad Dadaşov dünya layihəsində həm yerlimizə dəstək kampaniyasından yenicə qayıdıb. Rusiyanın birinci kanalında bu böyük bir layihə, bu dünya layihəsidir. Türkiyədə O Səs Türkiyə, dünyada The Voice kimi tanınan layihə Polos adlanır Rus televiziyasında. Birinci kanal, Rusiyanın ən birinci kanalı bu layihəni imzasını attı və ikinci fəsildə orada ilk dəfə olaraq Azərbaycan nümayəndəsi Fərid Əsgərov çıxış elədi. Çox istedadlı bir cavan olan. Fərid bütün nəinki jurini, bütün tamaşaçıları, onun çəkiliş komandası, hamı Fərdi çox istəyirdi, hamı Fərdi sevirdi və onu azarkeşli edirdi. Mən şadam ki, o keçdi final mərhələsində və ümidvaram ki, sona qədər Azərbaycanın adını, öz istedadını musiqimizdə orada tərənnüm edəcək. Hər kəsin sevdiyi Murad Dadaşova biz də uğurlar arzu edirik.